Sentyabrın 28-də Qubada start götürən Peşələr Festivalı öz işini başa vurdu. İsmayıllı, Zaqatala, Şəmkir, Salyan, Ordubad, Naxçıvan, Cəllabad, Sabirabad kimi şəhər və rayonlara əhatə edən festivalın sonuncu ünvanı məhz Bakı oldu. Dənizkənarı Milli Park ərazisində təşkil edilən böyük tədbirlə festivala yekun vuruldu. Tədbirdə Gənclər və İdman Naziri Fərid Qayıbov, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Dövlət İmtihan Mərkəzinin sədri Məleykə Abbaszadə, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin sədri Orxan Məmmədov, Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli, millət vəkilləri, universitet rektorları və digər qonaqlar iştirak etdilər. Çıxış edən Sahil Babayev peşəni peşəkardan soruş devizi ilə bu dəfə də ölkənin 10 rayon və şəhərində keçirilən bu festivalda iştirakçıların peşələr üzrə hansı bacarıqların tələb olunduğunu öyrənmək şansı qazandıqlarını qeyd etdi. Gənclər və İdman Naziri Fərid Qayıbov isə çıxışında bildirdi ki, il ərzində müxtəlif regionlardakı gənclər evlərində gənclərin inkişafına yönələn tədbirlər keçirilib. Rəsmi istənin ardınca qonaqlar 14 peşə üzrə təməl biliklərin verildiyi stendlərlə tanış oldular. Festivalda 45 mindən artıq gəncimiz iştirak edib, 14 istiqamət üzrə ixtisaslara yiyələnməyə çalışırlar. Hər bir peşənin müsbət, mənfi cəhətlərini qiymətləndirirlər və öz bilik bacarıqlarını inkişaf etdirmək üçün bir platform əldə edirlər. Qeyd etdiyim kimi, bu artıq 20-ci Peşələr Festivalıdır. Keçən il 10 dənə keçirilmişdi, 25 min gəncimiz maraq göstərmişdi. Bu il isə artıq 9 festivalımızda 45 min ötmüşük. Bugünkü festivalla birlikdə mən düşünürəm ki, nəzərə alaraq ki, çox böyük maraq var gənclərimizdən, 55-60 minə qədər qalxacaq. Ümumilikdə hər bir dövlətin məşğulluğunun ən ar istiqamətlərindən biri də məhz ixtisaslı insan resurslarının yetişdirilməsidir. Gənclərimizin, əmək bazarına qatılan insanlarımızın bilik bacarığının olması, səriştəsinin olması və müvafiq peşələrə yiyələnməsi. Və düşünürük ki, Peşələr Festivalda bizim gənclərimiz üçün öz peşələrini seçməyinə çox böyük bir dəstək, böyük bir platforma yaradır və ardınca peşə hazırlığı mərkəzlərimiz, peşə məktəblərimiz və digər bizim müxtəlif mexanizmlərimiz çərçivəsində bu ixtisaslara, bu peşələrə yiyələnəcəklər. Festival boyunca iştirakçılara robototexnika, proqram tərtibatçısı, data analitika, aşpaz, barista, agronom, bərbər, mobil telefonların təmiri ustası, elektrik avadanlıqlarının təmiri, yardım masası, grafik dizayner, geyim üzrə dizayner, fotoqraf, videoqraf peşələri üzrə peşəkar ekspertlər tərəfindən təqdimat və workshoplar keçirildi. Siz gördünüz, burada bütün grafik dizayner yaradır. Hətta üstündəki olan beycik, logo, bütün bu işləri grafik dizayner yaradır. Və Azərbaycanda ən aktual işlərdən biri dizaynerdir. Hətta xaricdə, Amerikada bu iş çox yüksək qiymətləndirilir və tələb olunan işdir. Və çox asan işdir. Əgər siz kreativ sevirsiniz, nəsə maraqlı, hər gün nəsə təzə yaratmağı sevirsiniz, bu peşə sizə tam maraqlı gələ bilər. Bu günləri burada gənclərə, onlarda peşələ maraq yaratmağa çalışırıq və onların bu işdə, sahədə özlərini göstərməsini çalışırıq. Onlar özlərini yoxlayırlar praktik olaraq və gələcək həyatlarında peşə seçimində onlara kömək olacaq. Yəqin ki, bugünkü bunların burada keçdikləri təcrübələr. Ümumiyyətlə, bizim seçimimiz uşaqların bacara biləcəyi salatlardır və onlara rahat olsun deyə bunları seçmişik. Çox yaxşı hazırlayırlar və sonra da öz hazırladıqlarını dadırlar uşaqlar. Bitkiyə necə baxılmaq, necə qulluq olunması, necə əkilməsi haqqında məlumat vermək üçün gəlmişik. İlk öncə toxumun necə əkilməsini danışır uşaqlara və sonrasında necə qulluq olunmalıdır, dərman necə verilməlidir. Bunlar haqqında uşaqlara məlumat veririk. Ümumi uşaqlardan maraq çox yaxşı. Bu günləri kifayət qədər dipçəkdə güllər əkdik. Balaca toxumlar necə əkilməlidir? Onlar uşaqlar bu günləri öyrəndi, əkdilər və necə qulluq olmalıdır? Onları uşaqlara biz göstərdik. Biz 9 dənə şəhər keçdik və çoxlu-çoxlu, yüzlərlə deməyəcəm, minlərlə deyəcəm, gəncləri peşələrə dəvətləyirik. Nə hətta bərbər peşəsi, nə qədimdən çox belə deyək ki, lazımlı və vacibiyyət kimi bir peşə olmaqla gənclər çox maraqlanır.
maraqlanır və ümidəm ki bizdə uğurlanır, ümidəm ki onlar bu ixtisası seçəcəklər və belə bir gözəl bir gün yaşayacaq inşallah. Festival konsert proqramı ilə başa çatdı.